Herkese salam. Yeni gündən sizi salamlayıram. Biz burada səhər tezdən durmuşuq. Uje subota, bazar günü deyim. Oğluşumla gidirik marketə. Hava biraz belə bilirsiniz nətərdir. Həm soyuqdur, həm istidir. Belə hiç bilmirəm nətər havada, amma yağışlı havaya oxşuyur. İnşallah yağış yağmaz. Çünki bizim planlarım var. Bugün biz gitməliyik. Sadəcə biraz gecikirik. Burada biz marketdə oğluşumla gezirik, baxırıq. Mən vəbşə mənim istədiyim başqa şeylər var idi, amma burada tapmadım. Ona görə də elə belə gezirik. Bu çaynik indirimdə olanda istəyirdim alım, sonra qaldı. İnşallah yeni indirimə gəlsə mütləq onu alaram. Çünki fikirləşirəm ki, yaxşı bir şeydir. Burada baxıram, naş maloçnik yağı istifadə edirəm. Orada indirim var ya yox baxıram. Çünki Arazda indirim var idi. Un alıram Carmen. Xoşlayıram Carmen'dan. Çünki o birisi onlar nəsə o qədər də xoşum gəlmir. Hələ bir ki, özlərin içində razrıtlı belə kabartılan nəsə şeylər var. Skuşonka, kofe, belə şeylər alıb gedirik evə. Həmişəki kimi bazar store. Biz уже gəldik evə. Значит, nələr aldım? Bunlar bağa gedəcək salfetkalar. Un aldım, bu da ora. Un aldım. Bunları aldım. Bunlar məncə yeni çıxanlardır. İnşallah yaxşı olar. Xoşum gəldi nəsə. Çok iyi gəlir, iyi gəlir bundan. Malina ilə klubnikadır. Bunu aldım, bu da aldım. Orada domestos var, amma bunu da aldım. Baxım, nətər bir şeydir baxmaq. Çay da aldım, bu da bağa gedir. Toyuq aldım. Orada istəyirdik grill eləyək. Keçən səfər bizdə alınmadı. İnşallah indi eləyərik. 5 də grill, pomidor aldım. Belə balaca pomidorlar da aldım. Zavtrak üçün orada nəsə hazırlayarıq özləri üçün. Skuşonka aldım. Həmişə lazım olur mənim üçün skuşonka, blinçik zat eləyəndə. Hələ bununla da süd də eləyirəm. Hər şey bundan eləyirəm. Xoşum gəlir. Kofe aldım. Bunu bura aldım. Bir də bunları aldım. İstəyirəm kofe ilə indi içim özüm üçün. Və büyü aldım. Nəsə bu ucuzdur aldım. Bilmirəm niyə belə oldu. Bunu aldım. Baxaq da nətər olacaq. Və şeker toz aldım. Bunlar oraya götürərəm. İnşallah orada da oraya bazara gidib oradan pomidor, nə lazım pomidor deyirəm yenə. Kartoşka, soğan, hələ nə lazımdırsa oradan alaram. Bunlar budur. Bura xərc eləmişəm. Где-то 30-40 manat. 40 manata yaxın bura xərc eləmişəm bugün. İndi hazırlaşırıq. Akşam biz 6'dan sonra gitmek oldu. Niye? Çünkü bizde idman var. Bugün akşam 6'da idman olacak. Ona göre de biraz geç giderik. Ve kaynanama kendime kofe hazırlıyorum. Tez en sevdiğim sveç kofe. Bunlardan da çıkardım bize. Teşekkür. Bu da qalsın, bağa gedəcək. Orada da keşin kofe. Orada məndə belə aparat yoxdur. Orada şeydir, qaz peçə qoyan. Amma olsun, bizə orada olar, bu da olar. Belə kofe hazırlayırıq bizə. Biraz istirahət elədim, biraz belə söhbət elədik, kofe içdim və başlayıram yemək hazırlamağa. Məndə bugün yeməkdə yeşil supdur, zilonə sup, burada soğandan
Kərəyağ, sarı kök, duz, isti ud hamısı qoyub zajarka edirəm. Sonra bura məndə hər şey hazırdır. Hazırlamışam. Bir atacağım. Birinci kartoşka qaynadacağım. Burada küp doğradım. Biri də böyük doğradım. Onları çıxardıb ezib yenə qoyaram. Amma qaynadıqdan sonra və göyərti ilə qaynatmış yumurtam. Burada da su koymuşam ki qaynasın, su da olsun. Hər şey hazır olsun ki rahat hazırlayayım. Burada kartuşkanı çıxartmışam, hansı ki büyük doğramışdım. Çıxartdım, pürə kimi eləyirəm və bura əlavə eləyirəm. Belə bulyon, bilirsiniz, su kimi yox, biraz belə gustoy olur, qatı olur biraz. Belə bunu qoyuram və bir hər şeyi buraya əlavə edib biraz da qaynadıb su demək olar ki hazırdır. Çünki kartuşka qaynadı, bulyon qaynadı, su da demək olar ki qaynadı. Belə bizdə bunu uşaqlar da çox yaxşı yeyirlər, hamı evdə sevərək yeyir. Zeloni sup, hətta belə vaxtlar olur ki, qızım özü deyir ki, mən hazırlayım, məndən xahiş edir ki, bugün bunu hazırlayayım. Belə bir qəşəng vitaminli sup da hazırlayıram. Həm də fikirləşdim ki, bu tez belə yiyib qutararıq da, belə çox qızardılmış belə şeylər istəmirdim bileyim. Amma yenə də belə. Нет. Вау! Хотела все это сказать. Ve biz yedik, içdik, biraz istirahət də elədik. İnanırsınız, bugün evdə heç nə eləmədim. Çünki bilirdim ki, gedirəm bağa. Amma bizim planlarım düz gəlmədi. Uşağımı idmana apardım, getirdim idmandan və dedim ki, bunlara çoxdan şaurma eləməmişdim. İstəyirdilər, neçə vaxtdır məndən xahiş edirdilər. Mən də dedim, hələ bugün olar. Belə nə tədad edimsə shortsda yazmışam, kanalda shortsda var, nə qoymuşam içinə. Amma burada da belə göstərirəm ki, biraz qəşəng alınmışdı. Həm qaynanam, həm biz hamısını yemişdik. Şükür, hamının ruzusu Allah versin inşallah. Göz haqqını helal eləyin. O tərəf bu tərəf baxmayın. Çünki bilirsiniz də uşaqlarla nəsə hazırlayanda hər yer batır. İstər istəməz bardak olur. Nə qədər təmiz saxlamaq istəsəm də yenə də bardak olur. Bu da özüm üçün eləmişəm. Hamıya vermişəm. Özüm ən axır özüm yeyirəm. Burada mən periç də qoymuşam. İstiud, nədənsə bu aralar onları çox yeyirəm. Bura baxmayın, bunu onsuz da yeyirəm. Həmişə belə olur. Mən bir qaymıq qoyub eləyə bilmirəm. Bu da içidir. Burada nə var? Xiyar, pomidor, kalbasa, peynir və axşam təmizliyi də elədim. Bir çay da götürüb gedirəm balkona. Balkonda qəşəng super hava var. Burada bilmirəm, bir qalcinə istəyirəm. Amma bilmirəm nə alım. Belə qəşəng, möhtəşəm hava var ki, təmiz. Biraz belə nətər deyim sizə, narin mi deyim? Belə qəşəng. Əla bir yağış bərk deyil, amma belə basmır belə havadır da, sel deyil. Normal belə narin yağış yağır. Havada belə külək var, qəşəng belə. Super bir hava var şöyle. Durmuşam balkondan baxıram, istəyirəm gətirim bir çay içim. Amma fikirləşirəm, başlayıram çox çay içməyə. En iyisi gidip yatın sabah inşallah. Baxaq görək nə edirik sabah səhər tezdən. Sağ olun. Bugün bu kadar olsun. Böyle yağışlı havada ne edebilirim? Sabahınız xeyir. Dünən sizinle burada salamlaşmışdım. Bugün de burada salamlayıram. Biz artıq durmuşuq. İndi uşaqlara istəyirəm blinçik ineyim. Bu ikinci gündür. Bugün biraz ne çəkəcəm və koyacağım da bıçağı.
Yağışlı belə gündür, qəşəng yağış var, amma yenə də soyuqdur. İstəyərdim isti olsun, belə isti günlər olsun, uşa gəlsin ki, kuru isti günlər gəlsin ki, uşaqlarla vaxt geçirim, belə istirahət edeyim. Belə gündə bazar günü uşa bilmirsən, neysən, fikirləşirsən, həm soyuqdur, həm heç yerə gedə bilmirsən. Belə bura kadar bize yağış vurdu. Gülleri de böyle üstten suladı. Bir taraftan yaxşıdır, ama bir taraftan yenə də deyirəm, istəyərdim ki, qəşəng güneşli günlər olsun. Belə gedim uşaqlara bir hazırlayım. Səhərdən onlara söz var idi, nəsə yaxşı bir şey hazırlayaram. Geldim, dedim ki uşaqlara qəşəng zavtrak hazırlayım. Yumurta, blinçik, ne fikrində gəldisə hamısını hazırlayıram burada. Yağ, pendir, olivka, zeytin və skuşonka, orada klubniçne varenье var. Belə bir stol açdım. Uşaqlar da çox sevinib yeyiblər, içiblər. İndi gedirlər istirahət eləməyə. Belə bir stol açmışdım səhər yeməyinizə. Və kuxnada təmizlədim, istirahət edirəm çünki çöl yağışdı.